Ə, salam dostlar, hər vaxtınız xeyrli olsun. Bu gün 15 avqust 2023-cü ildə sizinlə yenidən görüşürük. Bu gün sizə daha bir sort haqqında danışmaq istəyirəm. Haqqında danışacağımız sort ə, demək, ə, Gulliver sortudur. Bu gördüyünüz ə, gözəl üzüm Gulliver ə, sortudur. Ə, sort Patapen adına Üzümçülük və Şərabçılıq İnstitutu tərəfindən seleksiya olunub ə çox gözəl bir sortdur. Ə, tez yetişən ağ sortlardan, ə, tez yetişən. Yəni tez, ardasa bir 10 gün bundan öncə avqustun 1-nə demək olar ki, tam yetişir və tingin üstündə də kifayət qədər ə, normal qalır. Ə, bir 10 gündə, 15 gündə şəkəri yüksəl, ə, yüksəlməyə davam eləyir. Ə, dad keyfiyyətləri yüksəlməyə davam eləyir ə e, Quliver sortu. Deməli bu sort, e, mən bunu keçən il calaq eləmişdim burada. Keçən il də bunun e, bir salxımını e, burada vermişdim. Bu tüngün üstündə e, 17 sort çalaq elədiyim e, həmin tüngüdür. E, bunun haqqında artıq danışmışıq. Və bunun e, bir budağına da e, həmin bu Quliver e, demək e, calaq olunub sadəcə tingə çox yük verməmək üçün yəni mən burada məcburam hər salxımdan, hər sortdan cəmi 1 ting 1 salxım yük verəm. İndi görək gələn ildə istəyirəm hərəsindən 2-2 budaq saxlayım. Budaq saxlayım və yoxlayım görəm tingin qücü çatmır ya yox. Yəni yeri olsa, ayrıca tingin özünü əkəsən, özünə yer verəsən, yer olsa bu çox gözəl bir nəticə verəcək. Çox gözəl bir effektiv e, məhsuldarlığı çox gözəl, çox gözəldir bunun. Gilələri e, çox iridi bunun. Yəni orta irilikdən daha böyüdür. Mən sizə indi va gilələrin göstərəcəm kibritlə müqayisəsini. Əlbəttə ən böyüklərini e, dərdim, normal e, e, böyüklükdə olanları e, olanlardan dərdim göstərməyə. E, dadı harmonik dadı, yəni şəkəri də, turşuluğu da ə, normaldır. Ə, dad keyfiyyətləri çox alıdır. Mənim özümə gəlir ki, bunun özündə bir Sartavayevku sortun özünə məxsus bir dadı var. Yəni mən belə xarakteristikasında harmonik dad kimi qeyd olunur. Və amma mən 2 ildir bunun özündə muskat deyil, amma özündə özünə ə, yəni başqa sortlarda olmayan ə, sartovoy foku hiss eləyirəm. özünə məxsus bir dad hiss eləyirəm. Bu bəzi sortlarda elə olur ki, onlarda misal üçün adi elə bizim ağ şanımızın özünün sartovoy dadı var. Sortun öz dadı var. Yəni o muskat deyil və yaxud hansı bir meyvə dadı deyil. Sortun özünə xass bir dadı var. Ə, və yaxud ə, əzbə sortlarının bəzilərində var elə. E, Rizamatda Sartavoykovs var e, sortladı. Sortun özünəməxsus dadı. Mən də bunda e, keçən il də dediyim kimi calaqda bu bir salxım vermişdi. Elə belə özünə məxsus bir dad hiss eləyirəm bundakı. O həmin dad başqa üzümlərdə yoxdur. E, çart damağı, partlamağı yoxdur. Bir xəstəlik bu 2 ildə görməmişəm. E, yəni bunda qeyri-adi nəsə. Ə, gilələr boşalmır. Baxmayaraq ki 15-20 gündür tingin üstündədir, artıq yetişmiş vəziyyətdə. Ə, yaxşıdır. xoşuma gəldi bundan. Evə dediyim kimi, indi yer olsa bunun özünə ayrıca yer verəsən və artıq bunun məhsuldarlığına baxasan, ə, bunun ə, başqa xarakteristikalarını tam görəsən, təbii ki, yaxşı olar. Transportabelinidir. Yəni dağılmır, gilələr, salxımlar ə, normal sıxlıqdadır. Bunda yəni sıx salxım deyil ə, və qalanda da belə gözəl ə, limon rəngi, sap sarı limon rəngi alır ə, qaldıqca ə Golliver sortu haqqında danışdıq əziz dostlar. Bu sort haqqında var. Artıq baxın, odunçaqlaşmağı da çox gözəl odunçaqlaşığı var. Artıq demək olar ki, axıra kimi odunçaqlaşıb gedib. Yəni o da sortun əsas xüsusiyyətlərindən biridir. Başqa nə sualınız olsa bu sort haqqında, videonu rəy bölməsində yazın və eyni zamanda bu gün artıq ə, ay yarısı oldu. Avqust ə, artıq avqustun 15-idir. Lotareyamızın keçirilməsinə 15 gün qaldı. Dostlar, aktiv olun, ə, kanala abunə olun. Videoların bütün videoların altında ə, bacardığınız qədər çox rəy yazın ki E, dediyim kimi e, sentyabrın 1-də canlı yayımda lotereyamız keçiriləcək və yazdığınız rəylərin arasından hər videoya bir qalib seçiləcək. Nə qədər çox rəy yazsanız, o qədər seçilmək şansınız e, e, daha çox olar və qaliblər hər bir qalib hər videoya görə, demə hər videoya görə bir avatar tinki hədiyyə eləyəcəm qaliblərə. E, bu qədər. Bu sort haqqında Başqa nə sözünüz olsa, buyurun, yazın. Şəxsi nömrəm 070 712 54 31. Sortlarla bağlı, ümmetlə üzümlə bağlı nə sözünüz, sualınız olsa, yaza bilərsiniz, soruşa bilərsiniz. WhatsApp-da yaza bilərsiniz. Bu qədər. Sağ olun. Gələn görüşlərdəki.